Azərbaycanın Meksikadakı səfiri Məmməd Talıbov, Peru'nun ən nüfuzlu mətbu orqanlarından olan La Republica qəzetinə müsahibə verib. Müsahibədə razılaşmanın əldə olunmasında Rusiyanın vasitəçiliyi və Türkiyənin əhəmiyyətli rolunu qeyd edən səfir, bəyanatın tələblərinə əsasən Ermənistan ordusunun Azərbaycanın işğalda qalan ərazilərindən çıxarıldığını, razılaşmanın tələblərinə əməl edilməsinə nəzarət məqsədi ilə bölgədə Rusiya sülh məramlı qüvvələrinin yerləşdirildiyini, habelə Rusiya və Türkiyənin iştirakı ilə birgə monitoring mərkəzinin yaradılacağını məlumat verib. Səfir bildirib ki, bəyanatın tələblərindən irəli gələrək 1991-94-cü illərdə Azərbaycanın Dağlıq Qarabağ və 7 ətraf rayonunun ümumilikdə ölkə ərazisinin 5-də 1-inin Ermənistan tərəfindən işğalı zamanı bu ərazilərdən qovulmuş 1 milyona yaxın azərbaycanlı məcburi köçkünün qarşıdakı vaxtlarda öz torpaqlarına qaytarılması nəzərdə tutulur. Azərbaycan tərəfinin itkilərinə dair sualla bağlı səfir hərbi əməliyyatlar dövründə münaqişə zonasından kənarda yerləşən, sıx məskunlaşmış şəhər və kəndlərimizin, o cümlədən ölkənin ikinci ən böyük şəhəri olan Gəncənin dəfələrlə Ermənistan tərəfindən ballistik raket zərbələrinə məruz qaldığını, bu hücumlar zamanı 94 nəfər mülki şəxsin həlak olduğunu, 400 nəfərdən çox insanın yaralandığını məlumat verib. Bölgənin gələcəyi ilə bağlı Azərbaycan tərəfinin gözləntilərinə dair suala münasibətdə səfir, Ermənistanda təcavüzkar və qisasçı məqsədlər güdən azərbaycanlılara qarşı nifrəti təbliğ edən deyil, barışıq tərəfləri olan və bu düşmənliyə son qoyulmasını dəstəkləyən siyasətin üstünlük təşkil edəcəyinə ümidvar olduğumuzu bildirib. Azərbaycanda ermənilərə qarşı kin bəslənilmədiyini deyən diplomat, bugün ölkəmizdə 10 minlərlə erməninin yaşadığını, Dağlıq Qarabağdakı ermənilərin də Azərbaycan vətəndaşı olduğunu və bu insanların Azərbaycan qanunlarına hörmət etmək şərti ilə burada yaşamaqda davam edə biləcəyini söyləyib. Turan Ədalət, Baku TV.